Kanada baş nazirinin müavini Chrystia Freeland NATO'nun yeni baş katibi ola bilər. O bu vəzifəyə real namizədlərdən biri hesab olunur. Məlumata görə ən azı 4 müxtəlif mənbə Freeland'ın alyansın yeni lider ola biləcəyini mümkün hesab edir. NATO'nun yüksək rütbəli rəsmisinin sözlərinə görə alyansın növbəti baş katibinin qadın olması ehtimalı güclüdür. Digər mümkün namizədlər arasında Xorvatiyanın keçmiş prezidenti Kolinda Grabar-Kitarovic, Litvanın eks-prezidenti Dalia Grybauskaitė, Estoniyanın sabiq dövlət başçısı Kersti Kaljulaid və Böyük Britaniyanın keçmiş baş naziri Boris Johnson var. Qeyd edək ki, NATO'ya 2014-cü ildən Norveçli diplomat Jens Stoltenberg rəhbərlik edir. Onun səlahiyyət müddəti bu ilin sentyabr ayında başa çatmalı idi. Lakin Stoltenberg vəzifədə daha bir il, 2023-cü ilə dək qalacaq. Buna səbəb kimi Ukrayna ilə Rusiya arasında davam edən müharibə göstərilir.